Baş naziri ilə Amerika prezidenti arasında Amerika qoşunlarının İsraildə yerləşdirilməsi müzakirə olunub. Çox maraqlı bir məqam da artıq Ağ Ev rəhbəri ilə Yahudi baş naziri arasında danışıqlar olub. Bu barədə Ağ Evin mətbuat xidməti məlumat yayıb. Amerika prezidenti Joe Biden və İsrail baş naziri telefon danışığında Yahudi dövlətinin müdafiəsini gücləndirmək, o cümlədən Amerika qoşunlarının yerləşdirilməsi üzrə tədbirləri müzakirə ediblər. Prezident İrandan gələn bütün təhdidlərə, o cümlədən Həmas və Hizbullah terror qruplarına, eləcə də Husilərə qarşı İsrailin təhlükəsizlik öhdəliyini bir daha təsdiq etdi deyə Ağ Evin yaydığı xəbərdə deyilir. Prezident İsrailin müdafiəsini təhdidlərdən, o cümlədən balistik raketlərdən və pilotsuz təyyarələrdən, o cümlədən Amerika qoşunlarının müdafiə üçün yeni yerləşdirilməsindən gücləndirmək səylərini də müzakirə edib deyə sənəddə əlavə olunur. Biden bölgədə gərginliyi azaltmaq üçün davamlı səylərin vacibliyini vurğulayıb. Mətbuat xidməti qeyd edir ki, telefon danışığına Amerikanın vitse prezidenti Kamala Harris də qoşulub və bu da çox maraqlı bir məqamdır. Kamala Harris də bu danışıqlarda iştirak edib. Çünki son vaxtlar bilirsiniz, Bidenin durumu, səhhəti, rabitəsiz çıxışları, rabitəsiz jestləri və hərəkətləri bütün dünyanın manşetlərindədir, bütün dünya mediasında müzakirə olunmaqdadır. O baxımdan indi görünür ki, Kamala Harrisin özünün də bu danışıqlarda iştirakinə ehtiyac duyulu bəzi məqamlarda o öz fikirlərini daha aydın şəkildə Benjamin Netanyahu üçün ifadə edib və çünki biz son zamanlar nələr görürdük, Biden gah Zelenskiyə Putin deyirdi, gah fərqli-fərqli belə qeyri-adi hərəkətləri ilə, kurioz sözləri ilə və yaxud kurioz addımları ilə diqqəti cəlb edirdi və bütün dünya artıq danışır ki, Biden danışa bilmir, Biden artıq yararlı deyil və o artıq yaşı ilə və səhhəti ilə əlaqədar olaraq artıq dövləti idarə edəcək və danışıqlar aparacaq, çıxışlar edəcək bir səviyyədə deyil. Ona görə də bildiyiniz kimi artıq Biden seçki yarışından da çəkilib və Amerikada demokratların prezidentliyə namizədi. Hazır ki, bax, bu vitse prezident Kamala Harrisdir.